Dehəbrün 7-si saat 2:30-da Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Göytəpə Sərhəd Dəssəsinin Yardımlu rayonunun Ostayır kəndi yaxınlığında yerləşən sərhəd nariyadı sayıqlığı nəticəsində narkotik vasitələrin qaçaqmalçılıq yolu ilə Azərbaycana keçirilməsinin qarşısı alınıb. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. Bildirilib ki, keçirilən sərhəd axtarış və əməliyyat tədbirləri nəticəsində 2 ədəd bağlamada ümumi çəkisi 39 kq Yeddi səsim 3 qram narkotik vasitəyə bənzər maddələr aşkar olunaraq götürülüb. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir.